Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Yeni Gəncədə təcili olaraq 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 5 otaq, 4 otağı edilmiş. Bax, belə bir mənzil satılır. Qiyməti 70 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda otaqlardan birini görürsünüz. Gördüyünüz kimi polları taxtadır, yəni başqa material deyil. Orta təmirdən bir balaca yüksəkdir, bəzi yerlər nəzərə almasaq. Deməli, bu bina Gəncə şəhərinin Yeni Gəncədə yerləşən notariusa yaxın ərazidir. Eyni zamanda çox yaxınlıqdan təxminən 100 metrliyindən 1 və 20 nümrəli marşrutlar işləyir. Bura isə ikinci otaqdır, eyni zamanda üçüncü otaqda demək olar. Dediyim kimi 5 otaq, 4 otağa düzəldilib. Ümumiyyətcə bu mənzilin ümumi sahəsi, yəni 100 kvadrat metrdən çoxdur. Bax, bunu da nəzərə alın. Qiyməti dediyim kimi bugün üçün demək olar ki, insaflı qiymətdir. Mətbəğidir. Mətbəxdən balqonuna keçmək olar. Yəni bunlarda bu mənzildə hər iki tərəfdə balqonu var. Gördüyünüz kimi uzun bir balqonu var. Təxminən bu balqonun uzunluğu 6, eni 8 metrə yaxındır. Sənədlər bildiyiniz kimi bu mənzillərdə çıxarış olur. Yəni asan xidmət dalğı-satqıya gedən sənəddir. Qapısı dəmirdir. İndi səmanına keçirəm. Baxın, qarşıda qaladovqanı görürsünüz. Bu evin özü çox rahat bir mənzildir. Yəni bu söz mən hər evdə demirəm. Bax, bura deməli hamamıdır. Hamamı böyükdür. Kolonka sistemidir. 2 tonluq su bakı var. Bura isə bax bu zonadır. Çox yaxınlıqda 2 nümrəli orta məktəb. Eyni zamanda həmin məktəbə yaxın uşaq bağçası var. İndi isə deməli 4-cü və 5-ci otaqları keçirəm, ancaq pafaqdır 3-cü və 4-cü otaqlar. Bura isə yenidən deməli otaqlardan biridir. Yenə təkrar edirəm, 5 otaq olunmuş mənzil, hal-hazırda pafaqdır 4 otaq ediblər. Qiyməti 70 min manatdır, qiymətindən mütləq razılaşma olmalıdır. Bax, yenidən deməli otaqları sizə göstərirəm. Bax, belə bir mənzilin qiyməti 5 mərtəbəli binanın, eyni zamanda Leningrad proyektlidir, yəni bunu bilirsiniz, bu Yeni Gəncədə bunlar belədir. Qiyməti 70 min manatdır, ola bilsin qiymətində bir balaca razılaşma olsun. Sizlərə uğurlar.